Biraz TV efirdədir. Ekran qarşısına yaxın əyləşin ki, istirahətiniz çox maraqlı keçsin. Qarşılayın. Peşəkar müğənni Yaşar Yusuf gəlir. Mən sənin həyatımda... Abstrakt olmalı da ama alınacaq bu. Heç abstraktlıq bir şey yoxdur burada. Yeni layihələrimiz, yeni planlarımız, bir musiqiçinin, bir müğənninin planları nə olur? Mahnı, klip. Təəssüflənməyək. Gəlin də uşaqlığımıza qayıdaq. 5-ci mərtəbədən anam çıxırdı. Yaşar! Maraqlı ifa tərzi ilə qarşılayın. Rauf Əhmədov gəlir. Çox belə pozitiv, enerjili, rəngarəng birisiz. Bu, deyəsən, Ölülər əsərindəndir, İskəndərin sonuncu monologudur. Sadəcə teatra gelmişdim öyrənmək üçün. Biraz TV, 8 oktyabr, saat 19-da.